Belə təkliflərdən axı necə imtina etmiyorlar? Gəlin sizə bu dərədə uzun sxemindən daha ətraflı danışım. İlk öncə saxta brand, logo və sayt yaradılır. Ora saxta fotolar yerləşdirilir, yalancı statistik məlumatlar və uydurma maliyyə rəqəmləri əlavə olunur. Daha sonra sosial şəbəkələrdə saxta səhifələr açılır. Bu səhifələrə saxta istifadəçilər əlavə edilir və xüsusi alqoritm sayəsində saysız hesabsız like-lar, şərhlər və paylaşımlar yaradılır. Daha sonra bu şəbəkələrdə müvafiq postlar yaradılaraq reklama qoyulur ki, məhz siz bu elanı görəsiniz. Və ən əsası, sizə imtina edə bilməyəcəyiniz bir təklif gəlir. Və budur, siz demək olar ki, tələyə düşdünüz. Son zərbə ən inandırıcı olur. Sizə qəfildən zəng gəlir. Amma siz bu nömrənin yerli olmadığına fikir verə bilmirsiniz. Çünki prefikslər çox oxşardır. Alo? Vüsal Yusifli ilə danışıram. Və budur, artıq siz qurbana çevirmişsiniz. Çünki sizin heç bir şübhəniz qalmayıb. Dəhşətlisi də odur ki, aldanmış olduğunuzu başa düşəndə artıq çox gec olacaq. Kart məlumatları yalnız kartın sahibinə təqdim olunur və tam məxfi saxlanılması zəruridir. Özünüzü dələduzlardan qoruyun. Heç bir halda bank və şəxsi məlumatlarınızı digər şəxslərə təqdim etməyin. Kartdan karta pul vəsaitlərinin köçürülməsi üçün bank kartının üzərindəki 16 rəqəm kifayət edir. CVV kod və digər şəxsi məlumatların məxfiliyini qorumaq vətəndaşın öhdəliyidir. Kibir dələduzların qurbanına çevrilməmək üçün tanımadığınız şəxslərdən gələn şübhəli məktubları və linkləri açmayın. Daxili İşlər Nazirliyi vətəndaşları ayıq-sayıq olmağa, bu kimi detallara diqqət yetirməyə çağırır.